Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Yenə kasıbların dostu daha sizə bir dənə ev təqdim edir. Ən ucuz az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün ucuz qiymətə iki otaqlı. Xırdalan şəhərində düz 119 nömrəli marşrut avtomobilinin tam yaxınlığında. Hardasa bir 20-30 metrliyində. Deməli, giriş hissədə mətbəx mebeli. Və burada mətbəx mebeli qalacaq. Bir də orada nədir bu? Pitminutkadır da yəqin ki. Qalan əşyalar çıxacaq. Əşyasız qiymətini açıqlayacaq. Bura sanitar qoşalı gəl, gəl buranı da çək. Deməli, evimiz iki otaqlıdır. Xırdalan şəhərində yerləşir. Buradan giriş hissə. Burada bir dənə balaca yataq otağıdır. Bax, belə bir yataq otağıdır. Alıb bunu kirayə vermək də çox münasibdir. Həqiqətən də alıb bunu hardasa rahatlıqla 300-350 manata kirayə verə bilərsiniz. Burada onun zal hissəsidir. Qiymətə bax, 35.500 manat. Real müştəri üçün cüzi endirim olunacaq. Yəni burada sonundakı ev sahibi deyəcəksə, qiymət yenə deyirəm 35.500 manata bu evə sahib ola bilərsiniz. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.